olunması, ortaya çıxarılmasında onların da böyük rolu oldu. Və bir də yeni bir fenomen çıxıb ortalığa. Məhz bu internet mətbuatı çıxardı ortalığa bu yeni fenomeni. Bu da aktiv vətəndaş, sosial şəbəkə istifadəsi fenomenidir. Minlərlə insan evində ilə oturaraq, iş yerində olaraq, yazdıqları yazılarla, yazdıqları şərhlərlə, verdikləri dəstəklə, demokratik düşüncəli insanların çıxışlarını, yazılarını tirajlamaqla, paylaşmaqla ümumişə tövbə verirlər. Artıq minlərlə, on minlərlə insan könüllü şəkildə demokratiyanın yaydısına çevrilir. Mən o insanlara demək istəyirəm. Əziz dostlar, sosial şəbəkə fəalları, bu kiçik uğurun memarlarından, ən başlıca memarlarından biri də sizsiniz. Siz mənasız hesab eləməyiniz gördüyünüz üçün. Siz sadəcə orada yazdığınız yazılarla, yazdığınız şərhlərlə, müzakirələrə qatılmaqla, həmin bu haqqı deyən mövqeyi tirajlamaqla ölkədə ictimai rəyin formalaşmasına kömək edirsiniz. Və ölkədə artıq ictimai rəy siyasət meydanına qayıdır. Bax, fenomenal dəyişiklik bundan ibarətdir. Beləliklə, xalqımızın meydanlarda, internet televiziyalarında, sosial şəbəkələrdə... 20-ci avar oldu. Hə, çox sağ ol, çox sağ ol, Allah razı olsun, sağ ol, çox sağ ol. Sən, sağ ol. Sağ ol, çox sağ ol. Sənə xəbər yoxdur. Saat bir çıxdı, xəbər var. Saat bir çıxdı, xəbər var. Xeyr, mən bilərək çıxmayım. Bir müavinə burada bulunmadı, axı cəfənin gücünə güc qatıldı deyək onda. İnşallah, inşallah. Gözəl xanımın, Fuad bəyin çıxmağı, bütün məhbusların çıxmağı önəmlidir, amma Gözəl xanımla Fuad bəyin partiyamız üçün, Milli Şura üçün, Azərbaycan müxalifəti üçün rolu çox böyük. Bu bir mənalıdır. Və bu adamlar da əslində həbs olunanda şəxsən özlərinə görə həbs olunmuyor. Onlar ictimai rollarına görə həbs olunurlar. Yəni burdan mən inanmıram ki, hansısa bir şəxsi qərəzliyi olur. Mən bilirəm ki, nə Gözəl xanımın, nə Fuad bəyin heç kimdən, belə deyək, o cümlədən hətta hakimiyyətlə, hakimiyyətin zirvəsində olanlarla da hər hansı bir formada şəxsi qərəzlik münasibətləri olmuyor, heç kimi təhsil eləmirlər. Deməli, ancaq ictimai rollarına görə, ancaq cəmiyyətdə ictimai etirazı təşkil elədiklərinə görə, xüsusilə də xalq cəbhəsini ayaqda saxladıqlarına görə bu adamlar hökumətin qara siyasında olur. Ümumiyyətlə, bir müddət bilirsiniz, hökumətin planı vardır, xalq cəbhəsini bitirmək planı vardır. İndi şükürlər olsun demək olar ki, biz o mərhələni adlamışıq. Amma mən sizin yadınıza salmaq istəyirəm ki, hökumət nələrə getdi xalq cəbhəsini bitirməkdən ötürü öz aləmində. Siz bilirsiniz bunu. Xalq cəbhəsinə qarşı növbəti kampaniya başlandı nə zaman? 2014-cü ildə biz azad et mitinglərinə başladıq. Yadınıza düşdü. Deməli, oktyabr, noyabr aylarında 2014-cü ildə o zaman nə olmuşdu? O zaman vətəndaş cəmiyyəti fəalları həbs olunmuşdular. O cümlədən Leyla Yunus, Xədicə İsmail, İntiqam Əliyev, Anar Məmmədov, Vidaçılar, çoxlu sayda vətəndaş cəmiyyəti fəalları həbs olunmuşdular. O zaman biz, demək, təşəbbüs göstərdik, o ağır represiya şəraitində azad et mitinglərinə başladıq. 2014-cü ildə o mitingləri keçirdik. Ondan sonra hökumət başa düşdü ki, hətta vətəndaş cəmiyyətini sarsıda bilsə də, ortada xalq cəbhəsi, Milli Şura, real müxalifət var və ona görə gəldilər bizim üstümüzə. Gözəl xanım xatırlayar, bizim o toplantıların birində biz bu məsələni müzakirə elədik.